Hörmətli Azmi Lafta izləyiciləri, dəyərli müştərimiz Kamran bəy üçün aldığımız Çağan Univay IDD orta komplektasiyada bu VIN-kodda. Xeyirli uğurlu olsun Kamran bəyə. Ağ eksteriyerlə, qara narıncı interiyerlə. Gördüyünüz kimi spoiler də mövcuddur. Fast charge-la da təchiz olunub. Salonu da bu formada. Üçüncü ayın 5-i istehsal. Xeyirli uğurlu olsun. Siz de Çin'den en sərfəli qiymətlə belə gözəl avtomobillərə sahib olmaq istəyirsinizsə, buyurub Azmi Laftoya və yaxud da ki Babək prospektində yerləşən elektromobil salonumuza müraciət edə bilərsiniz. Sağ olun, salamat qalın.